Hoş gördü herkesi, hoş gördü Şampiyonlar Ligasını sevenler. Bu günleri mühteşem bir final olacak. Bu tərəfdə Hüseyin, bu tərəfdə isə Yusuf var. Hazırsan Yusuf? Hazırım. Hazırsan? Ve keçen oyunumuza dostlar görək şampiyon kim olacak. Videoya like etməyi de unutmayın dostlar. Bir saniyanızı ayıraraq videoya like etməyi unutmayın. Bəli dostlar, gördüğünüz kimi görək sastavlar yığılır. Pike olmayacak. Bəli dostlar, gördüğünüz gibi mühteşem stadion ve mühteşem bir oyun dostlar. Start götürür. Şampiyonlar Ligasının logosu olmadığına göre bizde böyle gösterir. Çünkü PES 2019 lisenziyasını almayıp ve gördüğünüz gibi Barcelona ve Juventus oyuncuları meydançıya daxil olurlar. Anfield'da oynayacaklar dostlar. Ve dostlar, gördüğünüz gibi mühteşem oyuncular gösterirler. Pjanic ve Pjanic, Dybala ve başlayalım oyunumuza. Final oyunu start götürür. Görək şampiyon kim olacak? Başlayan kimi Barcelona müdafiye pas verdi Galçıbere ve Coutinho pas verdi Arthur. Coutinho, Arthur çok güzel ilerliler ve çok güzel yavaş yavaş Sergio Busquets. Çok güzel pas verdi. Sergio Busquets ama Galatasaray yerindedir. Ne baş verir? Ne baş verir dostlar? Ne baş verir? Ne zərbə vurmur? Ne baş verir? Ne baş verir ki zərbə vurmur? Mühteşem Şampiyonlar Ligasının finalını görürük dostlar. Ve artık həmlə Hüseyin'den gəlir. Çok güzel. Dybala rəllədi. Dybala ve yaxşı qurtardıq. Çok güzel. Ve Arthur. Arthur Coutinho. Pas verdi ve geçmedi yine de. Pjanic bırakmadı. Matudi çok güzel. Ela telesme. Kaldırdı topu ve yine de bırakmadı. Dybala. Mandžukić. Mandžukić. Mandžukić imkan vermedi. Çok güzel Vidal. Ne baş verir? Messi. Mübarizə aparırlar. Çok güzel Arthur. Arthur ortaya pas verebilir. Çok güzel. Suarez. İki nəfər keçdi. Suarez üçüncünü keçdi. İrəliyir Suarez. Ama imkan vermirlər. Qulsuz olacaq oyun. Elbette her iki komanda köklənib gördüğünüz gibi danışmırlar. Və Mandžukić pas verdi. Dybala. Dybala cınaqları elədi. Keçdi Dybala bir nəfər. Dybala. Bax belə həmlələri var. Və Ter Stegen topu tutur. Və neynir Ter Stegen topu atır. Yenə qaytasından başlayır. Və yenidən ucum. Və həyəcan dostlar var. Yusifdə biraz görürük bunu. Ama... Elbette ki, bir gol oyunu birbaşa şempionluğu aparır. Bir gol. Her iki komanda mübarizəyə oynayır. Və Suarez. Suarez'i bugün kəsiblər dostlar. İmkan vermirlər Suarez'e. Her iki komanda mübarizədə dostlar. Gördüğünüz gibi. Və Dybala. Və topu kaldırdı. Galkiper 5 dəqiqə yerində. 34 dəqiqə yerdə qalıb. Top kapılarda top yoxdur dostlar. Gördüğünüz gibi. Ama gördüğünüz kadar. Yani bir yaxşı pozisyonu məncə vırmaq lazım idi dostlar. Bax belə verkaçlardan qorxma lazımdır. Hüseyin'in birisi verkaçları həqiqətən də çox təhlükəlidir və Alexandro, Ronaldo və yaxşı qutardı. İmkan vermir. Ancaq elə biz görürük ki Hüseyin oynayır dostlar ancaq ama bu gol olmasa yaxşıdır dostlar. Çox gözəl. Buradan bir dənə gol gələr mi dostlar? Gələr mi gol? Gələr mi gol? Bıraxmayacaq, bıraxmadı da və oradan pressing lazımdır. Pressing etmək lazım idi orada. Gol gətirə bilərdi. Dybala imkan vermək olmaz. Əla. Və yaxşı qurtardıq dostlar. Və cərmə zərbəsi çox pis nöqtədir dostlar. Bir tam bitti dostlar. Gol yoxdur. Final bölümü həyəcan dolu olacaq. Edin bilirdik dostlar. Gol olmayacaq çünki hər iki komanda təcrübəli oynayır. Səhvsiz oynamağa çalışır. Və... Ama bir yaxşı gol məncə Yusuf vurmağa borcudur. En yaxşı pozisyon məncə o olub elə ki. Və Messi artıq Yusuf'in dişini görmək olar. Yusuf çok güzel. Və topu vuracaq. Gol olmayacaq. Yeter artıq. Necə vurmadı axı Suarez bunu? Necə vurmadı axı Suarez? Necə oldu axı vurmadı topu? Vurmadı, qoyma. Həqiqətən də çox nəfəs kəsən bir oyun izləyirik elə ki. Və... Ay, gol. Yox, tələsmə. Çox gözəl. Və kornerdən də... Afsay, bəli, afsay.
Necə oldu vurmadı Yusif? Həqiqətən də Yusif elə ki 2 pozisyonla. Qapıcı, qapıcı süper idi. Həqiqətən də qolkiper. Final oyununda əlbəttə ki qolkiper də belə olmalıdı. Və Ronaldo imkan vermək olmaz. Açılan varmı? Yox, imkan vermədilər. Çox gözəl çıxdılar. Əla. Qoymur. Baskı, Pjanic, Pjanic. İmkan vermək olmaz. Dilim dodağıma qarışdı və qolkiperlər bugün şov göstərir. Əlini uzatdı. Coutinho. Pas verəcək ortaya. Çox gözəl. Və imkan vermədi. Atıyor. Kimdirsə yaman yaxşı durur hələ ki. Və 60 dəqiqə geridə qalıb. Təhlükə davam edir dostlar. Bir gol hər şeyi həll edir. Keçmədi. Elo. Barsa artıq dişin göstərir yenə də. Elo hərəkətlər. Və çox yaxşı pas idi. Bir pozisyonda olsa məncə. Görək dostlar. Görək çempion kim olacaq. Bir gol əl edir məncə bu oyunu. Ooo. Böyük bir səhv. Böyük bir səhv dostlar. Böyük bir səhv və buradan gol çıxa bilər. Yaxşı qutardın. Və tələsməyək, Coutinho, Coutinho'dan pas, cınaq Messi, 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 Coutinho, ikisi bunlar həqiqətən çox yaxşı oyuncılardır dostlar, ehtiyat olmaq lazımdır, çox gözəlaşdı, Suarez, və yenə də qol olmadı 76-cı dəqiqət dostlar, bugün həyəcan, dəhşət həyəcan var dostlar, Ronaldo yenə də cınağı darmadan edir bugünləri cınaqda. Bugün çox fəaldır Ronaldo və çox gözəl. Busquets yorulub dostlar, amma ucum qaşır. Çox gözəl. Burada nə var? Burada nə var? Və qol var, yatar artıq. Nə baş verir dostlar? Süperlər nədir? Bugün nə edir? Nə baş verir burada? Niyə girmir axı gol? Nə baş verir? Nə baş verir? Və çox pis yaxaladı. Ronaldo həqiqətən cınaqda. İmkan vermək olmaz və qolkiper nəzarəti altında top çölə getdi. Uzatmalar görəcəyik, uzatmalar görəcəyik dostlar. Uzatmalar mı? Yusuf daha belə əzimkar oynadı və çox tələsməyək, çox gözəl. İmkan vermədilər yenə də. Bir gol həll edir dostlar. Əla. Və dəyişikliklər etmək vaxtıdır dostlar. Yorğun oyunçuları çıxardım. Və hər 200-də çıxardım. Bəli dostlar, deməli. Busquets yorulub. Bəli, Busquets çox yorulub dostlar. Onun yerinə kim gələ bilər? Onun yerinə Piqué sal Piqué-ni. Tələsmə, Piqué-ni sal. Sal Piqué-ni, sal Piqué-ni. Piqué-ni. Piqué-ni sal. İndi Vidal-la onu dəyişərsən. Piqué-ni sal. İndi Vidal-la onun yerini dəyiş. Və Vidal-ı indi Vidal-ı Artur-la dəyiş. 91-ci dəqiqə dostlar. Uzatmalar gedir. Qol, hər kəs qol gözləyir. Döndü, imkan vermək olmaz ona və qolkiper yenə çıxartdı. Yusifin talihi gətirir, bali vaxtı gətirmir dostlar. Ronaldo imkan vermək olmaz. Və top qapıdaq deyəcək idim amma Yusif həyəcanlandı. Və 98-ci dəqiqədir, həqiqətən də. Bugün Juventusun qolkiper sözün əsr mənasında hər şeyi həll etdi. Amma Suarez elə dükənməyib. Deyir ki, qol vuracam. Deyir ki, qol vuracam. Nə baş verir? Nə baş verir? Juventusun deyəsən kontrataka gələ bilər, amma yox. Çox gözəl pas. Yenə də imkan vermədilər. 103-cü dəqiqət dostlar. 120 dəqiqəlik oyunda görək kim qalib olacaq. Tələsməyək. Deyəsən penaltilərə gedəcəyik. Elə hərəkət. Sürətlə irəliləyir. Və neynədi? Neynədi? Yoxdur. Var, var və tələsməyək. Mən vurmayacağım, özü vurmalıdır. Biraz bir yana döndər. Yoxdur, demə. İndi biraz da döndər. Özü! Hə, yarıya kimi bas qol. O uca mənli bir şey yoxdur, yəni özü bilər. Və, yəni mən vursam uca haqsızlıq olar dostlar, ona görə. Yəni, məsələ əzə gönləndirdim də, səndə də olsa, səndə də gönləndirərəm. Bəli dostlar, gördüyünüz kimi 110 dəqiqə, 105 dəqiqə ərzində qol olmadı, penaltilərə gedə bilərik. Haqsızlıq olmasın, penaltilər olsa əgər, baxdı yoxdur. Yəni, o bəri başdan deyək. Və 106-cı dəqiqədə artıq oyunda. Nələr baş verir? Və imkan vermək, dala çəkmək, oynamaq və sonraca mübarizə aparmaq lazımdır. Yaxşı qutardı, Vidal gəldi köməyə. Rakitic, Rakitic'dan pas. Nəsə var burada dostlar. Və Messi artıq yorulub. Tükənib dostlar oyuncular. Və
Əla, Messi, cınağda qaçır Messi, çox gözəl. Messi keçə bilmir. Və yenə də artıq son dəqiqələrdir. 7 dəqiqə qalıb dostlar, penaltılar olmağına 7 dəqiqə qalıb. Paslaşmalar səndə çox qəşəngdir. Tələsməyək. Afa! Yaxşı qurtardın. Və cınaqlar açılmışdı, kontratak gələ bilərdi dostlar, amma vura bilmədi. Əla, tələsmə. Əla, ortaya. Və yenə də imkan vermədilər. Qəsik, nə olur? Nələr boş verir dostlar? Ah, penaltı. Bəli, penaltılar dostlar. Və ələ baxdı, yoxdur. Bu kəssin də dostlar. Tələsməyəkin və başlayaq penaltılara dostlar. Və vuracağınız oyunçuları seçin, hazır olun. Və ələ baxdı, yoxdur, təmiz oyun olur. Aşağı tut, aşağı tut, heç kim görmür. Sən də aşağı tut. Su. Aşağı tutun, heç kim heç kimi görmür. Mən burada pərdə saxlamışam və indi isə tünyo vurur. Qol istəyirəm. Və çox gözəl. Tünyodan gol gəldi. İndi isə Hüseyn vurur. Və Ronaldo görək qolu vura biləcəkmi dostlar? Ronaldo topun gerisində. Ronaldo çempionluq həqiqətən də bu qədər çətin olacağını fikirləşməzdim və çox təəssüflər olsun ki, top. Nə baş verir dostlar, bu cür həyəcanlı oyunu təsəvvür etməzdik dostlar. Və Messi topun gerisində, Messi, Messi və yenə də qalxı üstünə, yenə üstünə, yenə üstünə dostlar. Və topun gerisində Dybala, səhv eləmirəmsə. Dybala, Dybala topun gerisində, Dybala, yenə üstünə. Mən bu tərəfə vururam. Bu ilə vurmurlar, bu ilə vururlar, bu ilə. Yaxşı vurmursan da ona görə. Və Suarez topun gerisində. Suarez topun gerisində. Suarez! Və topu dirəyi. Qapıda inədi. Hə, çölə. Bəli. Elə həyəcan davam edir dostlar. Və Mandzukic. Mandzukic və top qapıdadır. Bəli. Çox gözəl qol. Və indi isə Vidal. Oyunun qəhrəmanı deyərdim mən bu oyuncuya. Və həqiqətən müdafiədə çox yaxşı, inamlı. Qola baxımı da. Və çox gözəl bir qol. Vidaldan gəldi. Əlbəttə ki, indi isə bu qol əgər vura bilməsə, artıq hər şey bitə bilər dostlar. Önəmli bir vuruş olacaq. Matudi topun gerisində. Matudi və topu qapıdadır. Çox gözəl. Və indi isə son zərbə. Son zərbə. Qol olarsa, hər kəs qalxacaq ayağa. Hər kəs. Və top qapıdadır və Barcelona zəşəklər, hər kəs ümitdən üzmüşdü və hər salıb, həqiqətən bu centilmenliydi dostlar, bu centilmenliydi. Əl çalır, heç nə basmayın, heç nə basmayın dostlar. Baxaq, Messi-ni atıb tuturlar və həqiqətən də və Messi qaldırır. Heç kim inanmazdı ki, bizim zəif bildiyimiz gəlib çempion olur. Amma yaxşı oynadı. Həqiqətən də, yəni bu oyunu məncə dəyərdir, dəyərdir dostlar. Və arzu edirik ki, PES20-də bax bu lisansı alarlar. Çempionlar Liqasının biz logosunu da görmək istəyərdik orada. Bəli dostlar, möhtəşəm bir Çempionlar Liqasının finalına gəldik, çıxdıq. Həqiqətən də çox izləyicilərimiz sevdi bu Çempionlar Liqasını. Ona görə də mən izləyicilərlə bunu başlatmağa çalışdım. Və artıq buna nail olmuşuq. 19 apreldə start götürəcək. Çempionlar Liqasında siz də iştirak edə bilərsiniz dostlar. Final bölümünə də sizlərdən möhtəşəm layiq gözləyirəm. Həqiqətən nəfəs kəsən oyun. Mən şərtçilik etməyə belə həyəcan keçirdim həqiqətən. Yəni aksion dolu və baxsaq, qollar əgər girsəydi bəlkə də bir 6-7 gol olası bir oyun idi. Amma heç kim təsəvvür etməzdi ki, Yusif gəlib çempion olacaq dostlar. Möhtəşəm bir oyunda sonuna gəldik, çatdı. Və Yusifi mən də təbrik edirəm. Həqiqətən ilk dəfədir kanalımızda çempionluq bayram edir və özünüzdən məğayət olun. Gələn videolarda görüşərik. Kanalımıza abunə olub, dəstək olmağı və video haqqda fikirlərinizi də bildirməyi unutmayın. Özünüzdən məğayət olun. Sağ olun.